Azərbaycan Prezidentinin sərəncamı ilə Nazirlər Kabineti istifaya göndərilib. Yeni tərkib formalaşana dək hökumət üzvləri öz səlahiyyətlərini icra edəcəklər. APA-nın məlumatına görə, Prezidentin yaxın günlərdə hökumətin yeni tərkibini formalaşdıracağı bildirilir. Nazirlər Kabinetinin tərkibində isə ciddi dəyişikliklər gözlənilmir. Belə ki, hazırda fəaliyyətdə olan hökumət üzvləri Prezident İlham Əliyev tərəfindən öz vəzifələrinə təyin ediliblər və zərurət yarandıqda dövlət başçısı müvafiq dəyişiklikləri həyata keçirir. Bundan başqa hesab olunur ki, əksər hökumət üzvləri tutduqları postlara son zamanlarda təyinat alıblar və qarşılarına qoyulan vəzifələrin öhdəsindən gəlirlər.